Elm adamları mədəyə cərrahi müdaxilə olmadan piylənmə ilə mübarizə aparmağın üsulunu tapıb, yeni metodda mədənin yuxarı hissəsinin silikli qişrası yandırılır. Bu üsul orqanizmdə aclıq hormonu olan grelinin istehsalını məhdudlaşdırır. Bu barədə Amerika Birləşmiş Ştatlarının Şimali Karolina ştatındakı TrueU Weight Loss özəl tibb klinikasının alimləri məlumat verib. Bildirilib ki, yeni eksperimental üsulu xəstənin mədəsinə kamera ilə tibbi jqut və toxumanı qorumaq üçün xüsusi maye doldurulmuş rezervuarı daxil etməklə həyata keçirmək olar. Endoskop mədənin yuxarı hissəsinin silikli qişasını qismən yandırmaq üçün istifadə olunan qızdırıcı elementlərlə təchiz edilib. Tədqiqatçılar qeyd edib ki, bu prosedur minimal invazivdir. Bunun üçün mədənin hissələrinin cərrahi yolla çıxarılması, tikiş və ya orqana müxtəlif doldurucuların daxil edilməsi tələb olunmur. Eksperimental terapiya artıq 10 könüllü üzərində sınaqdan keçirilib. Belə bir müdaxilədən sonra pasientlərin bədənində grelinin aktivliyi 40% azalıb. Eyni zamanda bütün iştirakçılar yeməklərini azaltdıqları üçün çəki itirmə prosesi başlayıb. Tədqiqat bu ay gastroenteroloqlar, dietoloqlar və tədqiqatçıların həzm sistemi xəstəlikləri həftəsində təqdim olunacaq. Alimlər həmçinin tədqiqatlara və bu cür müalicənin uzun müddətli təhlükəsizliyini qiymətləndirməyə davam etmək niyyətindədir.